zövqlə istehlak etdiyimiz, dadına doymadığımız turşular bizi zəhərləyə də bilər. Belə ki, ev üsulu hazırlanan turşuların görüntüsündə və ya dadında hər hansı dəyişiklik varsa, bu turşulardan istifadə orqanizmdə zəhərlənmələrə səbəb olur. Mütəxəssislər bildirirlər ki, turşu immunitet sistemini gücləndirən qidalar arasında birinci yerdədir. Xüsusilə qış aylarında demək olar ki, bütün yeməklərin yanında yeməyə ləzzət qatır, hətta iştahı da açır. Bir çox mütəxəssislər bildirir ki, turşu hətta qırmızı ət və broiler toyuğundan daha sağlam qidadır. Turşu qoyduqdan bir müddət sonra turşunun üzərində ağ təbəqə yarana bilər. Bu təbəqənin əmələ gəlməsinin səbəbi duzun tərkibində problem olması və turşunun müvafiq temperaturda saxlanmamasıdır. Turşuları hazırlayarkən seçdiyiniz ingredientlərin təzə olmasına və çürüməməsinə diqqət yetirin. Çünki bu tərəvəzlər turşularınızın çox tez xarab olmasına səbəb olacaq. Bundan əlavə, çürük və ya əzilmiş ingredientlərdən hazırlanan turşular çox dadsız və zərərli ola bilər. Turşu hazırlayan zaman duz, sirkə və su nisbəti çox vacibdir. Mümkünsə, qaya duzundan istifadə edin və reseptlərdə göstərilən miqdarlara riayət eləyərək turşularınızı hazırlamaq üçün diqqətli olun. Turşunuzda limon və dəfnə yarpağından istifadə edə bilərsiniz. Havalar soyduqca turşudan istifadə halları daha çox olur, lakin ev üsulu olan turşulardan da zəhərlənmə halları payız və qış aylarında daha çox rast gəlinir. Xüsusilə də ev üsulu olan turşular daha çox zəhərlənməyə məruz qoyur. Burada da əsas məqam turşu qoyarkən düzgün sanitar gigiyena qaydalarına əməl olunmaması və eyni zamanda da istifadə olunan meyvə tərəvəzlərdə diqqətsizliyə yol verməkdir. Mütləq şəkildə zəhərlənməmək üçün hazırlanılan meyvə tərəvəzlər təbii, mövsümü, yerli olmalıdır və eyni zamanda xarab olmuş çürük meyvə tərəvəzdən və əzik meyvə tərəvəzdən istifadə edilməsi məsləhət görülmür. Turşuların xarab olmasında əsas amillərdən biri də onun yaxşı bağlanmamasıdır. Belə ki, əgər turşunu bağlayan zaman qapaq hissəsindən içəri hava boşluğu yaranırsa, bu zaman onun rəngində dəyişir və turşu zəhərlənməyə səbəb ola bilər. Ev üsulu hazırlanan turşudan istifadə etməmişdən əvvəl mütləq qapağına diqqət yetirmək lazımdır. Əgər qapaqda şişkinlik və yaxud da aralı boşluq hissə varsa, hava keçirəcək bir yer varsa, bu zaman həmin turşudan istifadə etmək tövsiyə olunmur. Eyni zamanda xiyar, pomidor və yaxud digər meyvələrdən hazırlanan turşuların suyunda bulanıqlıq varsa və yaxud dibində ağ çöküntü varsa, həmin turşulardan da istifadə etmək tövsiyə olunmur. Və eyni zamanda bəzən turşuda bu kimi hallar olmadıqda onları yeyərkən dadında acılıq və yaxud da xoşa gəlməz dad hiss olunursa, bu zamanda həmin turşunu yeməkdən imtina etmək lazımdır. Qeyd edək ki, turşuların yumşalması kif böyüməsinin əlamətidir. Bu qəlibələr immun çatışmazlığı olan xəstələrdə göbələk infeksiyalarına səbəb ola bilər. Nəzərinizə çatdıraq ki, bu kimi qidaların zəhərlənmələrində ürək bulanma və qusma ola bilər. Unutmaq olmaz ki, turşulardan zəhərlənmələrin başlıca səbəblərindən biri də sterilizasiya olunmamış bankalardan istifadədir. Zəhərlənmə simptomları başlayan da dərhal ən yaxın tibb müəssisəsinə müraciət etmək və çatışmayan maye elektrolit balansını tamamlamaq lazımdır. Fərid Yusif, STV Xəbər.